Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Zenfirə İbrahimovanın anası Ceyran xanım koronavirusa yoluxub. Axşam az xəbər verir ki, o xəstəxanaya yerləşdirilir. Hazırda reanimasiyada olan Ceyranın səhhəti pisdir. Ana, sənsiz evimin nə istisi ola bilərinə üzüm gülər. Ana, məni incitmə. Axı, heç vaxt incitməmsən. Atam olmayıb bizə atalıq etmisən. Anam mənə vaxtsız ağrı yaşatma. Rəbbim yalvarıram, anama qıyma deyə Zenfira bildirib. Allah şəfa versin, amin, amin.